il est 4 heures. Cavan Zeynalı məndən qabaq gəlir həmişə, oturur və yəl qarşısında və məşq eləyir. Caz, o birisi, bu birisi, nəysə, orkestr da burada. Mənsə bugün biraz gecikdim deyəsən, hə? İnsan arzı. Bəli. Biraz gecikdin, amma yenə də vaxtında gəldim. Vaxtında, biz necə gəlmirsən? Cavan mən sizə bir sual vermək istəyirəm. Siz də, yəni bu küçədə gəzəndə, qızlar cumur üstünüzə, avtoqraf... Hərdən mən özüm cumuram, onlardan görürəm ki... Onlardan cumursuz, belə dedim, yəni siz cumursuz qızların üstündə, mən elə başa düşdüm, onlardan cumursuz bu yan tərəfə. Valla, maşallah, indi elə qızlar gəlirlər ki, hamısı avtoqraf istəyirlər. Düz, düz, bu nə istəyirlər, nəyə lazımdır? Michael Jackson olmuşdu, Beatles olmuşdu, Rolling Stone olmuşdu, onlar avtoqraf, maşallah bizdə də indi. Yox, bizim fərqimiz onlardır ki, onlardan avtoqraf alanda örnə qədər saxlayırlar. Bizdən bir iki adlım aylarından sonra, əki, cəhənnəm olsun, əki. Belə olur, yox, onda mən dayı verməyəcəyim avtoqraf. Özə qəribəsi də budur ki, xaricdə bütün bu musiqiçilər, aparıcılar ya öz maşınları var, ya da ki, yaxşı pulu var, minir taksiyə gəlir. Biz isə hələ də avtobuslarla, mikroavtobuslarla gəlirik və dayanmışam dayanacaqda bir 4-5 dənə qız dayanıb, mənə tanıdılar. O da sənin kimi populyar adam avtobusda. Neyiniyim? Olmaz axı ya. Təvazükar adamım da, təvazükar. Utanıram taksiyi minməyə, deyəcək buna bax ya, dünən o, nəsələm, buyur, baya topu. Belə utanıram. Bir 4-5 dənə qız dayanıb, bunlardan biri mənə tanıdı. Avtoqraf, avtoqraf. Yox, avtoqraf istəmədilər, ondan da pis olub belə. Dayanıb mənə baxdılar, birdən biri qayıtdı ki belə, ki, bu Azər axşam deyək. Elə bunu deyib cümdülər üstümə, aldılar mənə mühasirəyə. Yol boyu söhbət eləyə getdi, qızlar düşdü, sonra mən çatdım öz dayanacağıma. Düşəndə, çıxartdım 500 manatı verəndə, şofer qayıt ki, bu nə deməkdir qədər, indi bildi Azər axşamsan, sabahın xeyirsən, neyim, gün ortan xeyir. Amma bu elə dön axı. Deyirəm, ay qardaşın, olub axı, neynəmişəm? Və o qızların o pulunu kim verəcək? O qızlar ki, çıxıblar avtobusdan bilet almayıb. Bəli, dedim, mən başa düşmədim, məyər mən onların pulunu verəcəyimi demişdim. Deyir, bəs bayaq deyib güləndə heç o barədə fikirləşmirdin. İstəyirdim bir balaca o deyirək, ekonomi eləyim. O yoxsa taksiyə minib gələrdim də. Onda sən çatdırmayacaqsən ki, maaş. Maaş ayda bir dəfə olur, bağışda məni. Düzdür. Onun üçün istəyirəm bir maşın alın. Siz maşını satmışsınız. Maşını satmaq fikriniz yoxdur. İndi sezonu başlayın. Sezonu başlayın. Maşallah. Lazımdır maşın. May, iyun plajda. Görün də o qonşuda zapda, zapıdan, zapdan nə varsa. Ucuz vari bir şey olsun. Amma var, var, taparaq. Rahat zapı ilə gələrsən də. Gələrəm də zapı ilə. Nə olar? Cavab məhz. Bugün bir qonaq gələcək bizə. Qonağımız var bugün. Mən istəyirəm o qonaqdan da soruşum ki, bax siz artıq tanınan aktrisasız. Gözəl bir teatrda işləyirsiniz. Siz də marşrutka ilə gəlirsiniz, bəlkə bir maşını var. Gəl bir soruş onunla. Gəlsin soruşum da, cavab ver, gəlsin soruşum. Mən melodiyanı gəlir, çalım ki, bu gəlsin. Gözəl bir melodiya. Buyurun, gözəl bir melodiya, mən də qonağımı dəvət edin. Bravo maestro! Bəli, beləliklə, qonağımız kimdir? Musiqili Komediya Teatrının gözəl aktrisası. Son vaxtlar nəinki aktrisa ki, mədə müqəndi kimi tanımağa başlamış o bu qonağı. Gəlin görək bu qonaq kimdir? Bircə dəqiqə mən qonağımı... Başa düşünüz də. Bravo maestro! Getdi, aldı
gözəl qadın, xanım Qafarova. Yəni, özü də xanım, adı da xanım. Buyurun. Bravo, maestro. Xoş gəlmişsiniz deyirəm. Çox sağ ol. Bizim bu verilişə. Nəyə görə bir bağda duruxdum, qaldım, fikirləşdim. Çox vaxt, məsələn, deyirik ki, filankəs xanım, filankəs xanım. Amma bilmədim sizə necə deyim. Xanım, xanım demək olmur. Elə, bəlkə xanım deyə müraciət edirik. Elə sadəcə xanım. Sadəcə xanım. Prosta xanım. Prosta Mariya. Prosta Mariya, prosta xanım. Çox gözəl. İlk əvvəl sual verəcəyəm ki, necəsiz, özünüzü necə hiss edirsiniz? Oy, çox yaxşıyam. Ələxsus bu bayram günlərində, Noruz günlərində o qədər şəkəbura paxlava yemişəm ki, hiss olunur. Daha da şirinləşmişəm. Çox gözəl, həmişə bayram olsun, həmişə şəkəbura olsun, həmişə də yiyək, içək, kef eləyək, əsas budur. Və belə bir sual verəcəyim ki, biz artıq bilirik ki, siz çoxdan işləyirsiniz musiqi komediya teatrında. Mən də aktyoram, sənətim, ona görə də mənim maraqlandırım ən əsas sual. Ürəyiniz istədiyi rolları oynamışsınızmı? Sənə deyim ki, Azər, oynamışam. Yəni, hələ mənim ürəyim istədiyim rollər hələ də irəlidədir. Necə deyərlər, mən ki, hələ cavanam. Hansılardır? Deyək, bəlkə onu eşitəndə sonra rejissorlar o rolu təklif elədilər. Valla, mənim, sizə deyim ki, baxmayaraq ki, mən musiqili komediya teatrında işləyirəm, mənim özümün ən böyük meylim, marağım olub dramatik janra. Dramatik faciəvi janra marağım olub. Ona görə də mən istəyərdim ki, rejissorlar mənə dramatik bir, faciəvi bir rol versinlər. Onu böyük bir aclıqla, böyük bir məmuniyyətlə oynayaram. Amma qaldı ki, musiqili komediya teatrındakı rollarıma, həqiqətən mənim o, bəlkə də xoşbəxtliyimdir ki, sənətə gələn gündən, yəni profesional səhnəyə gələn gündən, əvvəla elə böyük sənətkarla, Hacıbaba Bağırovla tərəf müqabili olmuşam. İkincisi də ki, orada mənə qadın rollarından baş rollər həmişə mənə tapşırılıb. Yəni, hal-hazırda, teatrda... Obsi aktrisalar necə yanıb tökülüblər? Necə yanıb tökülüblər? Hayır, bax, belədən beləşir, dağ çəkmişəm, iyi qardaş, hə. Deməli, repertuarda əgər tutaq ki, məsəl üçün 10 dənə tamaşa varsa, onun 9-unda mən oynayıram, özü mənim dublorum yoxdur. Eşitdiniz? Nə həyatda, nə sənətdə. Bəli. Çox gözəl. Mənim üçün maraqlıdır. Musiqili komediya teatrında işləmək çətin olur, yəni çətindir, yoxsa başqa bir teatrda? Azər, mən sənə deyim ki, çoxları elə fikirləşər ki, musiqili komediya teatrında işləmək asandı. Komediyada deyirsən, gülürsən, oynayırsan. Amma inandırım səni ki, musiqili komediya teatrında işləmək qat-qat ağırdır, nəinki başqa teatrlarda. Ona görə ki, biz eyni vaxtda səhnədə rol oynayırıq, eyni vaxtda oxuyuruq, eyni vaxtda hərəkət edirik, rəqs edirik. Bu üç aponenti gəri özündə birləşdirəsən və tamaşaçıya çatdırasan. Sən təsəvvür elə ki, rəqs eləyə-eləyə oxumaq və sonradan danışmaq nə qədər çətindir. Və komediyana oynamaq o demək deyil ki, elə şiddiyə eləyəsən, güləsən, cəmat deyilsin. Yox, ən çətin janrdır. Komediyana o qədər ciddi oynamaq lazımdır ki, cəmat sənin düşdüyün vəziyyətə gülsün. Sən özün özünə güldünsə, o komediya olmadı. Oldu əllaməlik. Suallarım çox olacaq, verəcəyim sualları. Çünki bizim qonaqlarımız, yəni sizdən qabaq gələn qonaqlarımız şəkil altı söz yazırlar. Mən də verilişdə dedim, yəni əvvəlki verilişdə dedim ki, sonraki qonaq şəkil altı söz yazmayacaq, münsif heyət kimi çıxış edəcək və ən yaxşı şəkil altı sözü seçəcək, biz də qalibə hədiyə verəcəyik. O qalibə verəcək, biz mənə, mən əziyyət çəkib o boydana münsiflər heyəti kimi ona qiymət verirəm. Danışıb əllərliyə bölərsiniz də. Artistə qabaqcadan pul verirəm. Onlardan bir şey almaq olar. Mən bunları oxuyuram. Mən ayağa durum, yoxsa oturum elə? Yox, otur, əlləşim, oxuyuram. Bəri bax, bəri, mənə bax, dəli. Nərgiz xanım, Cəlilova. Sən dul, mən dul, gəl mənə, bən dul. Şahnaz xanım, kül sənin kişi başı var. İzzət, axır ki, özüm kimisini tapdım Elçin. 21-ci əsrin sonu Azər məni tanımadı, Səbinə İlyasova. Ay ki, o qədər bezdirəcəksən mənə, axır səni tütün fabrikinə müdür göndərəcəyəm. Nurlan, sonra arıqları kökəldən Can Ay kənd toyuğu, Zaur müəllim. Ya Devuşka Vastoçnaya, burada qol çəkib adını yazmayıb. Biz onu sonra təyin edirik, seçərsiniz sonra təyin edirik, kimdir o? Papirosum yana-yana, od düşüb şirin cana. Zülfiyyə deyəsən, xan babayev olmalıdır. Telman adı gözəl yazıb.
nə gözəl qadın, lap Novruz yumurtasına oxşuyur. Ədə, yumurta və üç nöqtə. Və salam, bu qədər. Mən İzzətin yazdığını bəyənərdim. İzzətin yazdığı, kül sənin kişi başı var. Niyə? Yəni, sizin içərizdən də elə bir mətin keçərdi o anda. Yəqin ki, keçir ki, ona görə elə deyirəm. Niyə? Bəs bu pis idi ki, sən dul, mən dul, gəl mənə, bən dul, gəl alınma. O da yaxşıdır, amma ki, nə bilim, mənə yaxın nəsə obursa oldu da. Yəqin İzzətlə yaxınlıq var, tanışdılar. Bilir ki, 50% bölə biləcək olur. Yox, bu sənətçilərin hamısının mənim münasibətim çox yaxşıdır. Amma kişi daha yaxşıdır ki, bəlkə hədiyəni elə birbaşa verdi. Ayrsa, o sən mənim bicliyimi nöşə atırsan, hə? Yox, bu bütün aktorların bicliyidir, ona görə bildim. Bravo, İzzət, alqışırıq sən. Sən qalib gəldin və abadan gəlib hədiyəvi apara bilərsən. Təbii ki... Bravo. Sağ olsun cavan müəllim. Və... Deyir, bu meydan, bu da xanım. Buyurun, başlayan mı? Böyük məmuniyyətlə. Əlinizi kömək. Buyurun. Mən belə yəm də, Azər, bəs deyirəm, gündə trinajla məşğul olam. Sən mənə deyirsən ki, əlvi vermin. Yox, əlvi mənə bəs deyir. Dedim ki, əlinizi verin, mən qalxım. Keçdiyin bütün yollar qəlbindən gəlib keçir gözlərini bu dünyaya sevənlərdən danışır keçdiyin bütün yollar qəlbimdən gəlib keçir gözlərini bu dünyaya sevənlərdən danışır Yüreğimi açsam da, öz eşkimi açmana. Yüreğimi açsam da, öz eşkimi açmana. Sen olan eşkimi. Sənə dal çatmaram, sən olan eşqimi, sənə dal çatmaram. Sağ olsun cavan müəllim. Mehriban gülüşünlə nərgizlə yaranıbdır Mehriban baxışınlə dalğalar dayanıbdır Mehriban gülüşünlə nərgizlə yaranıbdır Mehriban baxışınlə dalğalar Sənə də alçatmaram Sən olan eşqimi Sənə də alçatmaram Sənə də alçatmaram Sənə də alçatmaram Sənim şviqin yanında qal Günəl sənə qurban İstəsən bu canımı Al, ginən sənə qurban Sənim şüqin yanında Qal, ginən sənə qurban İstəsən bu canımı
sen bu canımı al giden sene kurbana. Değirdin yanında kalacağım ben. Çok güzel fikirdir kal sana kurban. Değirdin yanında kalacağım ben. Çok güzel fikirdir kal sana kurban. Ne zaman istesen sensiz canımı kumral gözlerine al sana kurban. Ne zaman istesen sensiz canımı kumral gözlerine al sana kurban. Senin işvigin yanında kal yine sana kurban. İstesen bu canımı al yine sana kurban. Senin işvigin yanında kal yine sana kurban. İstesen bu canımı al yine sana kurban. Huzuruna bir kara dağlı, bir kara bulundur kolları bağlı. Gelmiş huzuruna bir kara dağlı, bir kara bulundur kolları bağlı. Gerçek mi sinemen sen icralı dağlı, gümüş topuğunda kal sana kurban. Gerçek mi sinemen sen icralı dağlı, gümüş topuğunda kal sana kurban. Ay senin işvigin yanında kal giden sene kurban. İstesen bu canımı al giden sene kurban. Sen hanımın yanında kal giden sene kurban. İstesen bu canımı al giden sene kurban. Sen işvigin yanında kal sene kurban. İstesen bu canımı al giden sene kurban. Ve bura mikrofonu koyduk, getirin oraya. Baş üstüne. Gittik. Buyurun. Ama eğleşmeyin. Eğleşmeyin çünkü eğleşmeyin. Bizde böyle bir enene var. Aha. Yani her defa bunu eylemir ya. Ben. Herden biri eylemir. siz, sizden kabağa gelen konağın şarjını çekmelisiniz. Aygün Hümmetova, onun dostluk şarjı. Oy. Göğe nece alınır. Buyurun, eğleşin benim yerimde. Deyirəm, Allah rəssam da olduqdan, hı? Bəli, biz verilişdə insanların görünməyən tərəflərini göstərməyə çalışırıq. Sən belə qəliz danışdın, hı? Çox qəliz. Niyə? Yo, yo, mən elə demirəm. Yəni, istedadı baxımından. Bəli, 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 bəli. Siz necə də naziksiniz? Hə, biraz arıqlamış. Bravo maestro. Çok güzel. çok garip bir şekilde. Ben 3 yaşımda böyle çekirdim. Bilmiyorum bu doğrudan da yani çekmeyi bacarmışsınız yoksa öyle böyle böyle görürsünüz onu şarjını. Mən dənə, yəni burada istədim bir ki... Bir dənə bir şey... Ay, sağ ol. İstədim ki, mən əvvəlcə papaq çəkeyim, o şapka qoyuram Aygün başına. Aygünü mən çox istəyirəm. Aygün, mən səni sevirəm, sən məndən incimə ha, elə məni belə, Azər məcbur elə. Elə belə deyir, də başa çıxındı, qabaqdan gəlmiş deyir, olur. Deməli belə... Mənim şəkil çəkməyi də səriştəm yoxdur. Heç düz xətti də mən o lineykanı qoymasam çəkə bilmirəm. Artıq gecdir. Elə mi? Ay. Aygün. Belə. Vəziyyət tamamilə ümitsizdir. Ay güncan, özürəm sən. Dəhə demək olmaz. Çox gözəl, baxdınız? Çox gözəl. Nə qədər böyük, nə qədər romantik. Bəli, bəli. Sadəcə olaraq burada bir qəribə şey, qulağı sual işarəsində oxşuyur. Mən heç onu hiss eləmədim Aygün xanımda. Qulaq elə əslində sual işarəsində oxşuyur da. Sən bir diqqətlə evdə bax ki, nə elə qulaqlar var, nida işarəsi kimi o duaya yuxarıdan aşağıya qədər bir nöqtəsi çatmır. Çox gözəl. Bəlkə deyirəm, sizlə bir təklif olunmuş vəziyyət oyunu keçirək. Hoş olsun.
Buyurun, buyurun, buyurun. Təkib olunmuş vəziyyət belədir. Təsəvvür edin ki, sizə icazə verilib ki, müğənnilərə öz ürək sözlərinizi efir vasitəsilə deyəsiniz. Mən onların hamısını çox istəyirəm. Sizin başınıza dönüm, qadağız alın. Mən sizin hamınızı çox istəyirəm. Amma xahiş edirəm, hamımız bir-birimizdən mehriban olaq. Hamımız bir-birimizi istəyək, sənət adamları. Onsuz da əsl sənətçilər, əsl sənətkarlar azdır, valla azdır. Düzdür. Gəlin bir-birinizi tutun, bir-birinizin, necə deyərlər, ürəyinə toxunmayın. İstedadları əlindən tutub yuxarı çəkmək lazımdır. İstedadsız onsuz öz-özünə göbələk kimi çoxalır. Yox, tuturlar da əlindən istedadlarını. Tutub yuxarı çəkmirlər. Nabrut başından vururlar da. O da hamısı yoxdur, hamısı yoxdur. Qızıl açar, xanım durub buradan qaçar. Verilişdən yox, ha, qapıya tərəf qaçır. Buyurun. Həyəcanlı dəqiqələr. Seçdiniz? Gəlin. Yavaş-yavaş. Bam, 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 ba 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 bam, ba bam, ba bam, ba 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 bam. Bunu burada dedik. Gəlin. Yenə həyəcanlı dəqiqələr, buyurun. Benim mən kömək edeyim. Yox, yeri, yeri. Yox, buyurun, açın. Və qapı açılır. Nə oldu? Nə oldu? Bésame, bésame mucho. Açılmadı. Heç utanırsan. Heç qızarırsan. Belə xanımı da bir eyb yox. Sonra danışarıq sən. Eyb yox, eyb yox. Və mən həmin açarı tapıb qapını açacağım. Həyəcan dəqiqələr lazımdır. Mən qapını açıram. Açıldı qapı. Ay, açıldı ya. Ay, açıldı ya. Açıldı. Bəli. Sizə... Sən özün də girirsən ora? Yox, girmirəm. Biz qonaqları əli boş göndərmək istəmirik. Ay, çox sağ olun. Ona görə də təsəlli verici bir hədiyə. Bəli. Biz beləyik də. Eyib yox. Bir bəy verən atın dişinə baxmırlar. Sağ olun. Çox sağ olun. Ay, Allah. Burada deyərlər ki, gül-gülə yaraşır. Bəli, gül-gülə yaraşır. Bəli. Hədiyə də sizə yaraşır. Hədiyə ilə bərabər. Çox sağ olun. Son cəzəlik. Ay, Allah, hədiyəsi də var. Deyirəm də, sən çox naziksən. Arıqlamışam axı. Amma yoğunlama da, kökəlmə. İçim özümü yandırır, çölüm özgəli vallaha. Nə qəşəngsən, İçim özümü yandırır. Çox gözəl və biz gəldik verilişin sonuna çatdıq. Ürəyimdə bir arzu var. Sən arzuları ürəyində qoymaq günah olar. Eşitmişəm ki, siz parodiya bacarırsınız. Hardan eşitmişsən? Eşitmişəm də. Eşitmişsənsə, yox, mən parodist öyrəm, amma bəzi sənətçilər var ki, onların xətrini çox istəyirəm. Mən istəyərdim ki, Flora xanımın səsinə biraz oxşadım səsimi oxuyum, parodiya edeyim. Olar mı? Olar, buyurun. Əvvəlcə bir alqışla, mən öyrəşmişəm, mən səhəni içində alqışlaşım. Amma qorxmayın, ha. Qorxulu olacaq. Hə? Yəni ki, Flora xanım o qədər zildən oxuyur, maşallah ki, o zilə qalxanda deyirəm ki, sonra düşə bilmərəm də, qalxanım orada. Nəğmə olmaq istəyirəm, ay ana, qoy səslənim batma dərdə qəməsi. Olay, bala, anan qurban boyuna, sən onsuz da mənə şirin nəğməsən. Nəğmə olmaq istəyirəm, ay ana, qoy səslənim batma dərdə qəməsən. Olay, bala, anan qurban boyuna, sən onsuz da mənə şirin nəğməsən. Sən olmaq istəyirəm, ay, mahnı dəyişmək lazımdır. Adam kimi yaşamaq istəyirəm, ay, ya. Hə, onu deyinən, onu deyinən. Bu
Atlar. Bravo maestro. Mən oturam. Qəbul elədimsə, bəli. Əlizə olacaq. Bəli. Eləmədimsə olmayacaq. Görürsən, senzura burada da var. Bəli. Hə, artıq nə olar, eyb yox. Şikayət, təklif. Bəli. Xəttimi oxuya bilsən əgər. Yox, bu sənə ən böyük iradım. Verilişdə saçına fikir ver. Cavan mənim saçım əladır, həyəcan. Təklif. Bizim teatrın aktyorlarını dəvət et. Yəni musiqili komediya teatrının aktyorları. Yəni onları da indi orada da şəkilçisi biraz kənara düşür. Yaxşı. Bizim teatrın teatrın aktyorlarını da. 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 Çox gözəl xanım Qafarova. Bəli. 27-ci 3-cü ay 2001-ci il. Çox gözəl. Alqışlar. Bravo. Qəbul elədim. Oy, çox gözəl. Gördüm ki, yəni belə acılı sözlər yoxdur. Ona görə də buyurun. Əlizinizi. Mən axı özüm acı qız deyirəm. Sən bu bayramda o qədər şəkər paxlava yemişik. İndi əlimi salım da burada. Bəli, əlinizi. Sonra hara silirsiniz? Pencəyi verəcəm, silərsiniz. Aa, əla, əla, əla. Ya Allah. Pencəyi verəcəm, silərsiniz. İlahi. Razılaşdıq, pencəyi silirsiniz də. Qan izi. Bəli. Sən burada cəmaatı qana batırırsan. Ala, qana bax, ala. Ala, qana bax, necə damır. Dada baləsi, bu nədir? Bəli. Dedim də sözlərini də Elxan. Pencəkdən zaddan nəyiniz var, gətirin də, dedi pencək. Hazır, sən yaxındasan, onların bu mənim deyil axı. Ərə, prakatdır, can bala, can bala. Bütün artistlər kimi sən də yapışmısan prakata. Nə edeyim, çox gözəl, əla. Və bugünkü verilişə görə, yəni bugünkü uğurlu verilişə görə sizə çox sağ ol deyirik. Siz də sağ olun. Biz çox sevindik, hər bir zarafat bir kənara. Mən də tamaşaçılara deyim ki, bugünkü qonağımız gözəl xanım, gözəl insan, adı da xanım, özü də xanım, xanım Qafarova idi. Alqışlayaq ürəkdən və sizlərə hələlik deyirik. Görüşəcəyik.